Ekologiya və Təbii Sərvətlər Nazirliyinin verdiyi məlumata görə oktyabrın 12-sində Bakının Badamdar ərazisindəki sürüşmənin miqyası genişlənir. Biz hazırda həmin ərazidəyik. Gördüyünüz kimi torpaq sürüşüb qabağa gəlib, orada hasarın bir hissəsi uçubdu və ağaclar qırılıb tökülüb. Rəsmi qurumlar əhaliyə köçməklə bağlı xəbərdarlıq etdiklərini deyirlər. Hazırda biz Badamdarda təhlükə altında olduğu deyilən 11 evin yerləşdiyi ərazidəyik. Rəsmi qurumlar bu evlərin sakinlərinə evlərini tərk etmələrini desələr də onlar hələ də evlərindədirlər. Sakinlərin qapılarını döysək də onlar bizə danışmaqdan imtina elədilər. Lakin həmin sakinlər dünən bizə evlərində heç bir zədənin olmadığını və sənədlərinin qaydasında olduğunu deyirdilər. Xanım, işimizlə məşğulluq da biz, bəs bu bizim işimizdir. Siz də hər şey yaxşıdır, şükür Allah'a. Çox üzr istəyirəm. Sizə deyiblər mi evdən çıxın? Xanım, mən qapını aça bilmərəm. Xanım, mən sizə qapını heç kəsə açmam. Üzr istəyirəm, mən sizə demirəm qapını açın. Deyirəm ki, sizə deyiblər mi, xəbərdarlıq olunub mu ki, evlərinizi tərk eləyin? Şükür Allah'a, heç şey yoxdur ki, evi tərk eləyək. Deməli, Badamdar sürüşmə sahəsi 2012-ci ildə qeydiyyata alınıb. Biz tərəfdən sürüşmə sahəsi kimi, deməli, riskli sahələr kimi xəritədə qeydiyyatda götürülüb. Ayın 3-ü, oktyabr ayının 3-ü aparılan monitorinqlər nəticəsində müəyyən olundu ki, sürüşmə aktiv fazı, sahəsi aktiv fazaya keçib. Ayın 10-unda sürüşmə baş verdi. Sürüşmənin qarşısının alınması üçün tikilmiş istinad duvarı uçdu. Müəyyən torpaq kütləsi 160 min kuba yaxın torpaq kütləsi 1000 kuba yaxın torpaq kütləsi yola töküldü, asfalt yola. Hal-hazırda sürüşmə sahəsi stabil olaraq qalır. Torpaq qırıntıları, sürüşmə sahəsinin üzərindəki torpaq qırıntıları uçqunlar şəklində tökülməyə davam edir. Monitorinqlər aparılır.